Bu evlərin çoxunda bu belə tablolar asılır həmişə dualarla. Bu Ayətül Kürsidir. Məlum məsələdir, Ayətül Kürsi təsiri qorumaq üçün və s. məlum məsələdir. Bu Qaləm surəsinin axır ayəsidir, bu nəzərə aiddir. Nəzərə aiddir, hə. Burada isə dualardır, Cəbrail, Mikail və s. dualardır. Lakin gizli şəkildə burada bir adlar yazılıbdır. Bu adlara çox adam diqqət eləmir. Bu adların əslinə isə baxanda məsələn, Dərviş, Sədus, Kiştit, Qitmir, bu hamısı şeytanların adlarıdır. Şeytanlar yəni cinlərin adlarıdır. Lakin bunu yazan adam, bu Türkiyədən gəlir. Türkiyədən də bunu düzəldən adamların çoxu güya müsəlman cinlərlə işləyən xocalardır. Lakin əslində onlar müsəlman cinlərlə işləmirlər. Onlar şeytanlarla işləyir. Bu cinlərin adlarıdır. Onlar zənn edirlər ki, bu duaların xadimləri var. Bu dualara xidmət edən cinlər var. O cinlər vasitəsilə onlar xeyri cəlb edirlər. Onlar evlərə huzur, bərəkət gətirir, təqdər edən podobne. Belə şeylərə diqqət etmək lazımdır. Bu dualar evdən çıxarılmalıdır. Bu adlar Qitmir, Kiştit, Maktus, Sədus, yəni bu qeyb aləmində olan cinlərin adlarıdır. Yəni belə şeylərə diqqət etmək lazımdır. Cinlərlə əlaqəyə girmək, cinlərdən nəsə kömək istəmək, onların evə daxil eləmək üçün müəyyən vasitələrlə şey eləmək bu problemdir, negativdir, sıxıntıdır.